Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Tarif Şurasının 13 yanvar 2022-ci il tarixdə keçirilən növbəti iclasında aidiyyatı qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi Şuraya müraciət edərək Universal Poçt Rabitəsi xidmətləri üzrə mövcud tariflərin 2011-ci ilin yanvar ayında təsdiq edildiyini, tariflərin təsdiqindən ötən müddət ərzində Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin ümumi istismar xərclərinin, o cümlədən poçtun daşıma xərclərinin, yanacağın qiymətinin beynəlxalq daşımalarda valyuta ilə ödənilən xərclərin artması nəticəsində xidmətlərin maya dəyərinin yüksəldildiyini və fəaliyyətin iqtisadi baxımdan səmərəsiz olduğunu bildirib. Müraciətdə həmçinin qeyd olunur ki, Universal Poçt Rabitəsi xidmətləri üzrə yaranan zərərin bağlanması, göndərişlərin çəki və formatının Ümumdünya Poçt İttifaqının tələblərinə uyğunlaşdırılması, xidmət səviyyəsinin yüksəldilməsi üçün tariflərin artırılmasına zərurət yaranıb. Təklif olunan tariflər digər poçt operatorlarının tarifi ilə müqayisədə aşağı olmaqla yanaşı xidmətlə bağlı xərcləri qarşılayacaq. İclasda Universal Poçt Rabitəsi xidmətləri üzrə təkliflər məqsədə uyğun hesab edilib və müvafiq qərar qəbul olunub. Bundan əlavə, Ekologiya və Təbii Sərvətlər Nazirliyi müraciətində təhlükəli tibbi tullantıların yerləşdirilməsi və zədərsizləşdirilməsi xidməti üzrə son tarif tənzimlənmələrinin 1 avqust 2014-cü ildə həyata keçirildiyini, mövcud tarifin xərcləri ödəmədiyi və potensial sahibkarların bu sahəyə investisiya yatırmasına və keyfiyyətli xidmətin göstərilməsinə çətinliklər yaratdığını qeyd edir. Bu sahədə effektiv idarə etmənin təmin olunması üçün Tarif Şurasının qərarı ilə tibbi tullantılar üzrə tarifdə digər təhlükəli tullantılar üzrə tarifə uyğunlaşdırılacaq. Tarif dəyişikliyi nəticəsində subyektlərin dövlət büdcəsindən asılılığı azalacaq. Büdcədə sərbəstləşən vəsait ölkədə həyata keçirilən sistemli və davamlı xarakter daşıyan sosial yönümlü tədbirlərə yönəldiləcək. Həmçinin Tarif Şurasının iclasında yeni dövlət qeydiyyatına alınan 168 dərman vəsaitinin qiyməti də təsdiq edilib. Qeyd edək ki, ticarət adı, farmasevtik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırılması, qablaşdırma miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla indiyə dək topdan və pərakəndə satış qiymətləri və qüvvəyə minmə tarixi təsdiq olunan 13.032 dərman vasitəsinin tam siyahısı Tarif Şurasının rəsmi internet saytında dərman vasitələri bölməsində yerləşdirilib. Qərarlar 17 yanvar 2022-ci il tarixdən qüvvəyə minir. Bəzi qüvvələrin qazilərdən, onların cəmiyyətdəki nüfuzundan dövlətə qarşı istifadə cəhdi yol verilməzdi. Bunu Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədri mavini Polkovnik Cəlil Xəlilov vətənpərvərliyin təbliği istiqamətində görülən işlər və mənfi təzahürlər mövzusunda keçirilən konfransda deyib. Onun sözlərinə görə son vaxtlar cəmiyyətdə müşahidə edilən bəzi mənfi təzahürlər narahatlıq doğurur. Bəzi hallarda müxtəlif şəxslər qazi adından sui-istifadə etməyə cəhd edir. Vətən müharibəsində iştirak etməyən bəzi şəxslərin özünü qazi kimi təqdim edərək müxtəlif iddialarla çıxış etməsi, dövlətin qaziləri olan diqqət və qayğısına kölgə salmağa çalışması kimi hallara qarşı ictimaiyyət də fəal reaksiya verməli, bu cür şəxslərin qanunsuz əməlləri ifşa olunmalıdır. Bəzi radikal və təxribatçı qüvvələr qaziləri özünə cəlb etmək, onların adından və nüfuzundan çirkin, qeyri-sağlam məqsədlərini reallaşdırmağa çalışırlar ki, bu da antixalq və antidövlət mahiyyəti daşıyır. Cəlilov həmçinin bəzi qüvvələrin qazilərdən onların cəmiyyətdəki nüfuzundan dövlətə qarşı istifadə cəhdinin yol verilməz olduğunu bildirib. Azərbaycanda vətəndaşlara qarşı dələduzluq edən saxta prokuror həbs olunub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, özünü Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsinin vəzifəli şəxsi kimi təqdim edərək, aldatma yolu ilə vətəndaşlara məxsus pul vəsaitlərini ələ keçirən Abbasov Tural Məharət oğlu barəsində həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işinin ibtidai istintaqı tamamlanıb. İstintaqla Tural
Abbasovun ayrı-ayrı vətəndaşlara özünü qeyd edilən ixtisaslaşdırılmış prokurorluq orqanının əməkdaşı kimi təqdim etməklə güya məhkəmə sistemi, mərkəzi icra hakimiyyəti orqanları və bu kimi dövlət qurumlarının yuxarı vəzifəli şəxsləri ilə olan yaxın əlaqələrindən istifadə edərək onların məhkəmə hökmü ilə azadlıqdan məhrum edilən yaxınlarının azadlığa buraxılması, cinayət işi üzrə təqsirləndirilən şəxs barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi, habelə xəstəliyə və az təminatlılığa görə müavinət təyin edilməsinə köməkli göstərilməsi adı altında həmin şəxslərə məxsus ümumilikdə 50.800 manat məbləğində pul vəsaitini ələ keçirməsinə, bu qanunsuz hərəkətləri ilə vətəndaşları rüşvət verməyə təhrik etməsinə əsaslı şübhələr müəyyən olunub. Toplanan sübutlarla Tural Abbasova Cinayət Məcəlləsinin 178.2.2 təkrar dələduzluq, 178.2.4 xeyli miqdarda ziyan vurmaqla dələduzluq, 310 vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə, 32.4 312.2 təkrar rüşvət verməyə təhrik etmə və digər maddələri ilə yekun ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi baxılması üçün adiyyat üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Bakıda narkotik və silah satan şəxslər həbs olunub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Binəqədi rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşlarının daxil olan əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbir zamanı rayon ərazisində narkotiklərin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Əli Əhmədov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 4 kiloqramdan artıq adlanan heroin, 300 qram psixotrop maddə, patı və şüşə adlanan metamfetamin 89 ədəd metadon həbi aşkar olunaraq götürülüb. Əli Əhmədov narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiyini deyib. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı isə silahlı şəxs saxlanılıb. Daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı əvvəllər məhkum olunmuş İntiqam Həsənov saxlanılıb. Onun üzərinə baxış zamanı 1 ədəd CZ-27 markalı tapanca, 1 ədəd patron və patron darağı aşkar edilərək götürülüb. Qeyd edək ki, İntiqam Həsənov silah 2000 manata satmaq istəyən zaman polislər tərəfindən tutulub. Faktlarla bağlı Əli Əhmədov və İntiqam Həsənov barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Adları sadalanan şəxslər barəsində həbs qəti imkan tədbirləri seçilib. Saxlanılanların cinayət əlaqələrinin aşkar edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Xüsusi nümayəndələr pozitiv və konstruktiv atmosferdə gerçəkləşən ilk görüşdə Türkiyə və Ermənistan arasında dialoq yolu ilə davam etdiriləcək normallaşma prosesinə yönəlik fikir mübadiləsi aparıblar. Bu barədə Ermənistanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, tərəflər müzakirələri ilkin şərtlər olmadan davam etdirməyə razılaşıblar. İkinci görüşün yeri və tarixi diplomatik kanallar vasitəsilə müəyyənləşdiriləcək deyə məlumatda qeyd olunub. Qeyd edək ki, bugün Rusiyanın paytaxtı Moskvada Türkiyə və Ermənistanın münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndələri Sərdar Kılıç və Ruben Rubinyan arasında görüş keçirilib. Bugün imzalanan sənədlər ölkəmizin yaxınlaşmasına yalnız töhfə verəcək. Bunu Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 14-də Kiyevdə Ukraynanın dövlət başçısı Vladimir Zelenski ilə mətbuata birgə bəyanatlarla çıxış edərkən deyib. Dövlət başçısı Azərbaycan ilə Ukrayna arasında əməkdaşlığın inkişafı üçün çoxlu imkanların olduğunu qeyd edib. Prezident İlham Əliyev Ukrayna ilə Azərbaycanın hər zaman bir-birini dəstəklədiyini və bugün sənədlərin imzalanmasının bu dəstəyin daha bir sübutu olduğunu vurğulayıb. Biz bütün istiqamətlər üzrə işləməyə hazırıq deyə dövlət başçısı əlavə edib. Prezident İlham Əliyevin Ukraynaya işgüzar səfəri çərçivəsində bugün ikitərəfli 6 sənəd imzalanıb. Xatırladaq ki, yanvarın 14-də Ukraynada işgüzar səfərdə olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ukrayna Prezidenti Vladimir Zelenski sənədlərin imzalanması mərasimindən sonra mətbuata bəyanatlarla çıxış ediblər. Ermənistan rəhbərliyinin hər təxribatı, qeyri-adekvat hərəkəti fonunda Bakı Kremlin gözünü açacaq, çünki İrəvanın iki stulda oturmasına ehtiyac yox idi. Belə davam etsə, Moskva Rusiya sülhməramlılarının missiyasının Qarabağdan çıxması barədə qərar verəcək. Sonra nə edəcək?
Ordumuz bizi müdafiə etməyə qadirdi. Nikolun Fransadan və ya Qərbdən olan dostları bizə dəstəyə gələcək? Təbii ki, yox. Bu fikirləri erməni siyasi icmalçı Ambrasum Qabanyan bölüşüb. Rusiya sülhməramlılarının Qarabağda qalacağına zəmanət varmı? Belə bir zəmanət yoxdur. İlk növbədə ona görə ki, bizim mövcud hakimiyyət hadisələrin bu cür inkişafına qarşı dura bilməz. O, bir tərəfdən Qərbə sarı, bir tərəfdən də Rusiya tərəf sıçrayışlar edir. O, iki stulda oturmaq istəyirdi. Məntiqi olaraq yıxıldı. Lakin bu, təkcə Nikol Paşinyanın və onun ətrafındakılarının problemi deyil. Bu, bütün Ermənistanın problemidir. Çünki Bakıda bizim iqtidarın zəifliyini görürlər, hiss edirlər, anlayırlar. Əliyev bunu açıq şəkildə dilə gətirir. Bütün dünya da bunu eşidir. Ermənistan tarixində belə alçaldıcı heç nə olmamışdı. Azərbaycan prezidenti başnazirin fəaliyyətini qiymətləndirmək üçün istifadə olunan sözləri deyəndə heç seçim etmir. Paşinyan isə bütün bunları udur deyə erməni ekspert qeyd edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən cənub-qərb küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0 dərəcəyə yaxın, bəzi yerlərdə 2 dərəcəyə dək şaxda, gündüz 5-8 dərəcə isti olacaq. Bakıda gecə 0 dərəcəyə dək yaxın, gündüz 5-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 748 mm civə sütunundan 753 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxda, gündüz 7-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxda, gündüz 0-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə gecə 15-20 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Qeyd edək ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ölkədə müşahidə edilən kəskin hava şəraiti ilə bağlı növbəti xəbərdarlıq edib. Bildirilir ki, fasilələrlə müşahidə olunan küləkli hava yanvarın 20-sinə də davam edəcək. Güclü cənub-qərb küləyi arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Şaxtalı hava şəraiti ilə əlaqədar olaraq yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.